مبادرة التي المبادرة الرئاسية لإعلان سنة Azərbaycan Prezidentinin 2017-ci ili ölkədə İslam həmrəliyi ili elan etməsi çox gözəl təşəbbüsdür və zamanında verilən bir qərardır. Bildiyimiz kimi, indi dünyada İslam ölkələri barədə mənfi imic formalaşdırılıb. Əlbəttə, bu düzgün deyil. Hamımız bilirik ki, İslam tolerantlı, qarşılıqlı anlaşma dinidir. Qarşılıqlı hörmət əsaslanır. Ona görə də Azərbaycan Prezidentinin bu təşəbbüsü saf dinimizin həqiqi dəyərlərinin dünyaya çatdırılması baxımından çox önəmlidir. Azərbaycan dünyada öz tolerantlığı ilə tanınır. Bu, ölkədə də Mərakeşdəki kimi müxtəlif dinlərin və mədəniyyətlərin nümayəndələri qarşılıqlı anlaşma şəraitində yaşayırlar. Mərakeş də İslam haqqında formalaşdırılan mənfi imicə qarşı mübarizə aparır. Bununla bağlı, eləcə də terrorla mübarizə sayəsində müxtəlif tədbirlər həyata keçirir. Mərakeş tolerantlıq və ehtiram dini olan İslamın əsl qayəsinin dünyaya olduğu kimi çatdırılması işinə dəstək verir və Azərbaycan Prezidentinin İslam həmrəliyi ili təşəbbüsünü alqışlayır. Diplomat bu il Bakıda keçiriləcək 4-cü İslam həmrəliyi oyunlarında Mərakeş idmançılarının da iştirak edəcəyini söyləyib. Azərbaycanda bu münasibətlə təşkil ediləcək bütün tədbirlərdə iştirak etməyə çalışacağıq, deyə o əlavə edib. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.